Ölkəmizdə ekoloji vəziyyətin yaxşılaşdırılması istiqamətində görülən tədbirlər çərçivəsində Çin Xalq Respublikasının hökuməti tərəfindən ayrılmış texniki yardımlar hesabına Azərbaycana müxtəlif təyinatlı 163 sanitar kommunal nəqliyyat vasitəsi gətirilib. Sanitar kommunal nəqliyyat vasitələri Çinin Şanxay şəhərindən xüsusi gəmilərlə Gürcüstanın Poti limanına çatdırılıb, qatarla Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin keçidə yük həyətinə gətirilərək Bakı Baş Gömrük İdarəsində rəsmiləşdirilib. Çin tərəfindən 163 ədəd texnika Azərbaycan Respublikasına gətirilsin. Onlardan 130-u bərk məişət tullantıları, daşınması maşınlarıdır, 13-i su daşıyıcı maşınlarıdır və 20-si isə asinizatordur, yəni ki, çirkab suların soğurulması. Bugünkü günə bu maşınlar çox hissəsi Azərbaycandadır. Ölkəmizə gələn Çinli mütəxəssislər sanitar kommunal nəqliyyat vasitələrinin yoxlanışını həyata keçirərək yerli sürücülərə avtomaşınların idarə olunması qaydaları və onların texniki göstəriciləri barədə ətraflı məlumat veriblər. Sonra Dövlət Gömrük Komitəsinin Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin Çinin ölkəmizdəki səfirliyinin və əməkdaşlarının iştirakı ilə sanitar kommunal nəqliyyat vasitələrinin dövlət nömrə nişanları Naxçıvanda daxil olmaqla respublikanın müxtəlif bölgələrindən gələn nümayəndələrə təqdim olunub. Daha sonra avtomobillər bölgələrə yola salınıb. Şirvan şəhərindən gəlmişsiniz, xoş gəlmişsiniz. Sizə maşınların dövlət nişanları və maşınları özünə təqdim edilir. Uğurlu olsun, sizə yaxşı yol. Sağ olun. Bək məşət tullantılarının yığılması məqsədi ilə Çin tərəfindən ölkəmizə 30 konteyner də təqdim edilib. Lakin bu miqdarda konteynerin yığılan məişət tullantılarını daşımaq üçün kifayət etməyəcəyini nəzərə alaraq, Nazirlər Kabinetinin sərəncamına əsasən konteynerlərin istehsal olunması üçün dövlət büdcəsində nəzərdə tutulmuş ehtiyat fondundan əlavə vəsait ayrılıb. Bu məqsədə Bakı Universal Maşın Qayırma Məhdud Məsuliyyətli Cəmiyyəti tərəfindən əlavə konteynerlərin istehsalı təşkil olunub. İlin sonuna dək daha 6910 konteyner hazırlanaraq rayonlara veriləcək. Bununla da bütün şəhər və rayon mərkəzləri lazımi sayda konteynerlə təmin olunacaq.